Tofiq, elə süjetdə psixoloqumuz da dedi ki, əslində bir problem də var ki, ailə qurmağı hamımız düşünür ki, həmişə yaxşı tərəflər olacaq, amma pis tərəflərlə də qarşılaşırıq. Sən niyə belə negativ başlayırsan bütün bu prosesi? Negativ deyirəm, real olmaq lazımdır. Ən azından hər şeyi bir xəyal üzərində qurmaq lazım deyil ki, qarşıda gələn problemləri də ən azından aşmağı bacarırsın. Xanım belə düşünürsə demək, onun düşüncəsində müəyyən müsbət demək, sən həm yaxşıya hazır olmalısın, həm pisə hazır olmalısın. Əlbəttə ki, bu həyatdır. Yəni, ailə qurmaq demək deyil ki, o kinoda kimi, filmlərdə kimi olacaq və bu zaman qarşılaşacağımız problemlərdən biri də övlad problemi ola bilər. Biz buna heç kim arzulamırıq. Qoy hamının öz övladı olsun, onlar xoşbək olsun. Amma bəzən övlad olmayanda onu götürmək istəyirsən. Çünki həyat belədir ki, uşaqsız həyat bu, yəni, ailədə necə ola bilər? Həmişə pişiklə, itlə, oynamaqla vaxtını keçirə bilməzsən, gəlir uşaq olan. Uşaq olanda sanki həyat yenidən yenilənir, deyilir, dostlar. Övladlığa götürmənin qaydaları var. Əgər bizi izləyənlər arasında bu sual maraqlı olan tərəflər varsa, o zaman sürətimizi izləyin. Çünki həmin o qaydaları barəsində ətraflı məlumat toplayacaqsınız. Ailə mühiti uşaqların psixoloji, mənəvi və fiziki inkişafında vacib rol oynayır. Onların cəmiyyət üçün faydalı fərd kimi yetişməsinə köməkliyi göstərir. Amma təəssüf ki, bəzi uşaqlar müxtəlif səbəblərə görə valideyn himayəsindən məhrum olurlar. Həmin uşaqlar və valideyn hüququnu itirən şəxslər üçün övladlığa götürmə prosedurları daha da sadələşdirilir. Valideynlər sadəcə elektron hökumət portalından qeydiyyatdan keçərək müraciət edə bilərlər. E-sosialaz portalında o ərizə əsasında müraciət edirlər. Müraciətdə ilkin olaraq biz tərəfindən verilən sualları cavablandırırlar və qeydiyyata düşürürlər. Bundan sonra artıq valideyn namizədlərinin uçot məlumatları dəqiqləşdirilir. Biz artıq bütün prosesləri sosial işçilər tərəfindən təqib olunur. Yəni, valideyn namizədlərinin evlərinə qiymətləndirmək məqsədi ilə bizim sosial işçilərin səfərləri olur. Onlar ailədə həm ailə daxili motivasiyanı, həm ailə daxili münasibətləri müəyyənləşdirirlər, həm də maddi məişət şəraitini yoxlayırlar. İlk mərhələdən uğurla keçən valideynlər bir ay müddətində təlimlərə cəlb olunurlar. Onlara uşaqların psixoloji özəllikləri və birgə yaşayış zamanı qarşılaşa biləcəkləri problemlər haqqında məlumat verilir. Növbəti mərhələ tamamilə yenilikdir. Bu mərhələnin adı uyğunlaşmadır. Valideyn namizədinin balı, yığdığı bal və istəkləri uşaq namizədinin istəklərinə uyğun gələrsə, o zaman həmin uşaq həmin valideyn namizədə təklif olunur. Və bu mərhələdə uğurla bitsə, valideyn namizəd müəssisədə uşaqla 2 ay müddətində hər ay 40 saat olmaqla vaxt keçirilməlidir və bu proseslər bizim sosial işçilər tərəfindən təqib, yəni izlənilir. Bu mərhələni də uğurla keçsə, artıq uşaq 3 aylıq sınaq müddətində verilir valideyn namizədinin evinə. Ona baxmaq üçün və bu müddətdə təbii ki, bizim tərəfindən izlənilir. O zaman biz uşağın mənafeyinə uyğunluğu haqqında rəy verib məhkəməyə təqdim edirik. Psixoloqların sözlərinə görə, övladlığa uşaq götürmək istəyən valideynlərin yaş kateqoriyası nəzərə alınmalıdır. Uşaq övladlığa götürən zaman qaydalardan əsası ana və ata ikisi də 30 yaşdan yuxarı olmalıdır. Ən azından onun həyat təcrübəsi müəyyən qədər olsun deyə. Övladlığa götürdükləri uşaqla aralarındakı yaş məsafəsi ən azı, heç olmasa yaxşı olar ki, 18 yaş olsun. Bir uşağı övladlığa götürərkən onu körpəlik dövründən götürsünlər. Çünki böhrün dövrlərini də ailənin yanında keçirsin ki, o ailənin qaydalarına, o ailənin xarakteri xüsusiyyətlərinə uyğun olsun. Psixoloqlar valideynlərə 3-6 yaş arası uşaqlarda güvən hissi formalaşdığını nəzərə almağı və bu dövrdə daha diqqətli olmağı məsləhət görürlər. Onlar övladları ilə mütəmadi vaxt keçirməli, çətinlik çəkdikləri məqamlarda mütəxəssislərə müraciət etməlidirlər. Asiman Aslanova, Emin Tağıyev, Telesəhər.